Salam dəyərli izləyicilər. Allah hara getdin? Dediyim evi tapmış oy. Buradan girirsən, avratında dala çıxırsan. 20 metr yola yaxın, avtobus yoluna, tam mərkəz və tam mülkiyyət. 2 otaq. Qiymət nə? Şok qiymət. 101999 manat 56 köpük. Dəyərli izləyicilər, bax bura bizim həyətimiz. Geniş həyət. Bəli, geniş tasovka. Rahat 7, 8, 9 və 10 dənə maçka yerləşər. Bəli, bəli. Mikrofon yanır, yanır. Bura bizim evimiz. Kürsülü, qupquru. Bundan artıq nə? Evimizdə bir dənə sürprizimiz var, kombi. Bəli. Bəli. Ya, ev gəlib çıxır bizə nə? 20 neçə minə də özüm ölüm. Həqiqətən də elədir. Kupçanın zadı hamısı çıx, Mənə torpağı bu havayı. evi, mənə bu evi təşrif eləyəndə özüm şok oldum. Yəni bu qiymətə Xırdalandı özəl tam mülkiyyət ev. Qəribədir. Bura hamam, Təcili pul lazım deyil. bura hamam sanozel dəyərli Bura izləyicilər. hamam mən də bura çəkirəm. Adam qiymətinə görə dəyərli izləyicilər. Həqiqətən adam səndən şok olur. Mətbəxi bura keçidəcəks. Bax mən sizə Bəli, deyim. mətbəx burada Koridora. olacaq. O bir otaq. Bax, Bura bir elektrik otaq. buradadır. Burası ora keçidəcəksiniz. Bəli, bura İnşallah bir ki, daha otaq geniş dəyərli olsun. izləyicilər. Gördüyünüz kimi. Burada ikinci otaq. Çayınacan, kofisinəcən, kababınacan, lüləsinəcən, tikəsinəcən, yəni bizə nə? Üç köpük nədir, onu qoymaq ehtiyacı. Yox, tam bilməz. Bax, bir dənə Bəli. nə bilim, nə, nə bilim atma. Yəni dəyərli variant izləyicilər, elədir. özünüz də gözəl bilirsiniz ki, yəni qar, yağış, su, yəni hər şey göz qabağında. Bir dənə yuxarını tək patolog. Ha, Super, super. Bir dənə də burada Qapılar, çəkən qəşəng yoxdur. qapılar. O, mən bura çəkdim ki, qapı çəkəm yoxdur qapı. Hə, yox, burada var. Dəyərli izləyicilər, birbaşa əlaqə saxlayın. 2 günə bu ev qalası. Bizim çəkdiyimiz evlər, yəni adətən 3 günün oyuna getmir, bunu mən deyirəm. 2 gün. Gün yarım. Gün yarım olsun. Pulunuz az deyil, gəlin bu qiymətə dair tam mülkiyyətlə ev. Birbaşa əlaqə saxlayın, salamat.